Deməli, Ələkbər. 102-ni izah edirik. Səhv yazılmış sözü müəyyən edin. A. Əksərində bu defsə yazılmalıdır, düzgün. B. Silindir. Bu axırıncı i olmamalıdır. Silindir yazılmalıdır. C. Cavabımız B-dir. C. Hərfi bir bu düzgün yazılıb. D. Jüri düzgündür. Y. Fəqət düzgün yazılıb. Yəni variantımız nə oldu? B var. B variant. Yaxşı. Təsadüfi suallar seçilsin, hə? Məsələn, 105. Səhv yazılan sözlər isə 1. Qabiliyyət düzgün yazılıb. 2. İntellekt yox, intellekt yazılmalıdır. 2. Bir dənə zəhmət olmasa üzərində də işarə elə. Y yazılmalıdır. 2 götürdük. Sonra 3 challenge. Axırda C olmalıdır. 3-ü də götürdük. Sonra təfəkkür. Burada 2 olmalıdır. C deyil. 4 götürdük və cavab 204 Y var. Aha. Yaxşı. Sonra nə deyək? 108 deyək. Sözlərdən bir yazılırsa səhv yol verilir. E, Məncə burada A variantı bir şey yazılmalı. A variantı bir şey yazılmalıdır. Aha, işarə elə. Yaxşı. Məsələn, nə gəlsin, nə qarşımıza çıxsın? 118-i deyil. Hansı söz səhv yazılır? Təşviqat. A düzgün oldu. B trupa düzgün yazıb getdi. C tətbiq bu da düzgün getdi. Teorim də düzdür. Cavab təvəkkü burada E olmalı. Yaxşı. Sonra təxmini sizin də səhvləriniz eyni rəqəmlərdirsə, baxın zəhmət olmasa. Ee, baxırıq. Məsələn, 122-yə baxaq. Səhv yazılmış sözlər sırasını müəyyən edin. Haray, həşir, heyif, güzəştsiz. Burada hamısı düzdür getmir. Sonra Hərəsindən biri də çıxa bilərsən, vaxtı itirməmək üçün. Sonra şirin, şirin Gigiyan. Gigiyan düz yazıb getdi. Aha. Təxris, həzillik, gipnoz. Sonra mükalimə düz yazıb getdi. Aha. Sonra iməcilik, korrupsiya, mikromühit. Burada da iməciliyi düzgündür. Aha. Yerdir. C variantı necə yazılmalıdır? Təxris yox, tərxis yazılmalıdır. Düzəlt üstündə. Digər söz necə yazılmalıdır? Burada eyni çıxdı. Aha. Burada da- Digər söz Hipnoz olmalı. hipnoz olmalıdır. Deməli variantımız nədir? C variantı. C variantı. Sonra görək burada. Məsələn 123-ü də yazaq. Səhv yazılmış sözlər istəyir. Yuxlamaq düzgün. Sonra yubiley. Burada i olmalı. Aha. Çünki götürdük. Zəmbil düzdür getdi. Aha. Burada nə yazır? Zümrüd yazılıb. Hə. Burada vücud zümrüd məncə düz. Mən deyə bilmərəm, sən yazırsan, mən baxıram sadəcə. Yox, axırda D olmalı. Aha. Sözü də götürdük. Burada da vücud tamam yox, vücud D olmalıdır. 5 götürdük. 2 4 5. Cavab D var. Yaxşı, birini deyək, biraz belə görək. Məsələn, 127-yə baxsaq, Hansı sözün yazıcısına səhvə yol verilir? Peşman, bu düzdür getdi. Tələbat da düzdür. Sonra casus, bu da düzdür getdi. Sonra absurd da düzdür. Burada avtoqraf yox, avtoqraf olmalı. D var. Yaxşı, başqa bir dənə də uzun bir test tapaq. Məsələn, 130-u desin yoldaşımız. Səhv olan sözlər. Xasiyyət düz. Burada Y olmalı məncə. Aha, Necə? doğrudur. Bir götürdü, sonra iki, nəbatat. Nəbatat düz yazılıb getdi. Sertyoja düzdür. Ondan sonra sırğa yox, sırğa. 4-ü götürdük. Bir də ülviyyət olmalı. Cavabımız olur 1, 4, 5 A. Yaxşı. Ələkbər. Başqa bir testi seçək. Məsələn, nə deyək yoldaşlar? Məsələn, 134 olsun. Orfoqrafi səhvdən səhv olan sözlər. Sırağa çünki burada I olmuyor. 1 götürdük. Sonra kostyum düzlü getdi. Kino filmdə bir şey yazmalı ki, Aha. Ümid də düz yazılır. Səbr. Burada səbr olur, amma hallananda i düşür. Bir də 5-i götürür. 1, 5, B variantı. Yaxşı, Ələkbər. Deməli, fərqli bir testə görə biraz uzun testlərdən tapaq. Məsələn, 143 olsun. Hansı sözü hə, düzgün yazılan sözdür? Əsəbləşməyə söyləyə sözü. Elə cavabımız A variantı. A variantıdır. Yaxşı, digər variantların hərəsinin bir dənə səhv çıxarıq. Zərfli, Anı işarə elə öncə. Hə. Digər variantlardan səhv çıxar. Zərfli düzü mübtədə yox, mübtəda olmalıdır. Bəli, burada A. Yaxşı. Səncə şose necə yazılmalıdır? Bir də sınır. Bir dənə sınan xətt çəkirik. Yaxşı. Hərəsinin birini tam ehtiyac yox hamısını deməyə. Sonra C variantından bir dənə səhvdir. 2 olmalı. Düzdür. D variantından bir dənə səhvdir. Y-nun birini düşür. Ay, Y variantından bir dənə səhvdir. Övlad. Yaxşı, çaşdıra bilmirəm hər iki səni, Ələkbər. Bu səbəbdən də başqa bir uzun test tapırıq ki, səni çaşdırmır. Aha. 148 biraz PDF-də yaxşı görsənmir, amma oxuya bilərsən yəni. Səhv yazılan mürəkkəb sözlər sərkəsi. Günə baxan çalışırız. Bu düz. Sonra əl-üz yuyan dedikodu. Burada əl-üz yuyan düzgünü dedikodu bitişi olmalı. Düz yazılıb. Dedikodu defsən olur. Hə, defsən. Düzdür. Burada dedikodu getdi. Kino aparıb bitişi olmalıdır. Bir də yürüyüş deyəsən olmalı. C var. Aha, dedikodu defsən daha düz daha. Kino aparıb necə yazılmalıdır? Kino aparıb bitişi olmalıdır. Bəs yer yığış? Yürüyüş deyəsən. Aha, C variantı. Yaxşı. Deməli, təsadüfən nə deyək biz? 149 da deyək. Çox seçilir testdir çünki. Hansı sözlərin yazılışı səhvdir? 1. Peyvənd düzdür. 2. Səyahət. Bu da düzdür. Bəyanat düzdür. Həyəcan yox, həyəcan. 4-ü götürdük. Sonra məzara yox, macəra. 5-i də götürdük. Tələbat. Tələbat olmalı. 6. Firuzə yox, Firuzə. Bir də 7. 4, 5, 6, 7 olmalı. C. Aferin. Bir dənə çəkilişə baxın görün çəkilmir. Bəli. Yaxşı. Deməli- 163 desin də. Neçəni? 163-ə baxaq yoldaşlar. Lazı səhvə yol verilmişdir. Susuz səhralara arazdan çöldən burada tamamilə düz yazılıb. Sonra elmin qüdrətli ilk dəfə yerdən. Yer burada planet mənasında böyük olmalıdır. Aha. Böyük olmalı. Dördü götürdük bir də. Bir dənə dördü götür. Hayır. Variant kimi? B var. B variantı. Aha, siz deyin yerdən görüm 200-ə qədər. 142 geriyə getməyək yoldaşlar. Rövhəni çevrincə vaxtımız gelir. 150-dən sonrasını deyil. 169, 176. 169-a baxırıq. 169. Ələkbər. Sözlərin düzgün yazılışıdır. Hə. Operator, libretto, qısıqaz, ornament. Düzgün yazılış istəyir. Digərləri yoldaşlarına deyə bilərsən necə yazılmalıdır? Burada yoxlam, burada o olmalıdır. Bu olmalıdır. Aha. Sonra o günkü bitişi olmalıdır. Aha, düzdür. Sonra süt qanadlı da olmalıdır. Bir də Evet. oponent. İki qınan olmalıdır. Hə, oponent. Sonra deyin görüm. 172. 200-ə qədər. 172. 190. 172-yə baxaq yaxşı. 172 ismin bölməsidir. Burada salınıb. Bunu yoldaşımıza deməyimiz ədalətli olmaz. Başqası nə? 196. 191. 190. 76. Bu yaxınlardan deyin ki, çevirdikcə vaxt getməsin. 176 Bəli. qulaq asırıq. 176-ya baxırsınız. Sözlərin orfoqrafisini nəzərə almalı, məntiqi ardıcıllığı tamamlayın. İnsident, layihə səhv yazılıb. Deməli bizdən səhv istəyir. Məncə C variantı, ikinci A yox, O olmalı. Aferin Ələkbər. Deməli səni biz çaşdıra bilmirik. Başqasını deyirsiniz yoldaşlar. 196. 86, 180. 190. 180 Durmuş Ələrinə aid. Onu keçirməmişəm. Ona görə uşağa sual verməyim düz gəlməz. 190. Yazıcı səhv olan sözlər. Bir S olmalı, bir götürülür. Sonra hökumət, hökumət olmalıdır, iki götürülür. Sonra pulamyut, tolerant. Burada nılı olmalıdır. Aha, yanlış olmalıdır, düzdür. Yəni cavabımız 1, 2, 5. B var. Xeyr. Xeyr müəllim, hökumət. Deməli, xeyr yoldaşlar, biz burada necə eləməliyik? Sözü pulemyot olmalı. Bəli, bəli, daha diqqətli olmağın vacib idi. Daha diqqətli olmağımız vacib idi. Deməli, baxırdıq burada yoldaşlar. Pulemyot eynəndir. Yoldaşımızın dediyi kimi yanlış nılıdır. Deməli olmalıdır variantın 1, 3, 5. 1, 3, 5. Amma hökumət elə U-landır. Üsüz. Yaş kifayətdir. Çox sağ ol. Hərəkət. Sağ olun. Normal oldu bence. Normal oldu. Hepsi normal.